Məktəblərin açılışına sayılı günlər qalır. Bütün məktəblərdə olduğu kimi Yevlax və Ağdaş rayonunda da məktəblərə dərsliklər pulsuz paylanılıb. Yevlax və Ağdaş rayonlarında dərsliklərin və dərs ləvazimatlarının məktəblərə pulsuz paylanması işləri başa çatdırılıb. Yevlax şəhər təhsil şöbəsinin metod kabinetinin direktoru Xaləddin Niftəliyevin sözlərinə görə, məktəblərə ümumilikdə 71 adda 23.478 nüxsə təhvil verilib. Ağdaş rayon təhsil şöbəsinin müdiri Lütfi Paşayev isə dedi ki, 154 adda 61.124 dərslik tam orta məktəblərə pulsuz paylanılıb. Dərslik bu il biz 2013-2014 dərslik ərəfəsində rayonumuzun məktəbləri üçün 71 adda 23.478 nüsxə dərslik alınmışdır ki, onlardan 42 adda 22.503 nüsxəsi Azərbaycan bölməsinin, 29 adda 970 nüsxəsi isə Rus bölməsinin şagirdləri üçün nəzərdə tutulmuşdur. Ağdaş rayonuna pulsuz dərsliklərin gətirilməsi davam edir və mən bugün deyərəm ki, son 10 gündə biz demək, şagirdlərimizin sayı qədər, nə qədər ki, bizdə o siniflərdə şagirdlərin sayı var, biz əvvəlcədən rəqəmlərimizi təhsil nazirinə vermişik. Onların sayı qədər, deyimsə, 2, 4, 6, 8, 9 siniflərin həm Azərbaycan, həm Rus bölmələri üçün kitabları gətirmişik və məktəblərə paylanmışıq. Məktəb direktorları deyirlər ki, məktəblərə paylanılan pulsuz dərsliklər artıq şagirdlər arasında bölünüb. Artıq yeni tədris ili üçün təhsil şöbəsindən 8-ci sinif üçün Azərbaycan dili, ingilis dili, informatika, cəbir, zoologiya, ədəbiyyat dərslikləri, eyni zamanda 9-cu sinif üçün kimya, ingilis dili, 10-cu sinif üçün kimya, fizika dərslikləri gətirmişik. Gətirilən dərsliklər sinif rəhbərlərinə şagirdlərin sayı üzrə bölünür və sentyabr 15-ci günü şagirdlərə çatdırılacaqdır. Bu il 8-ci sinif üzrə 30 ədəd Azərbaycan dili, 33 ədəd ingilis dili, 30 ədəd informatika, 30 ədəd cəbir, 30 ədəd zoologiya, 30 ədəd ədəbiyyat. 9-cu sinif üçün 62 ədəd kimya, 62 ədəd ingilis dili, 62 ədəd informatika, 62 ədəd cəbir. 10-cu sinif üçün 21 ədəd kimya, 21 ədəd fizika dərsliyi almışıq. Xatırladaq ki, bu il orta məktəblərdə dərslər sentyabrın 16-sında başlanacaq. Nikbin Qasımlı, Aysel Bayramova, Şaban Cəfərov, LTV, Yevlax, Ağdaş.